Sentyabrın 11-i saat 08:30-radələrində Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni Ermən silahlı dəstələri ordumuzun Xocavənd rayonu istiqamətində döyüş növbətçiliyi aparan həlbi qulluqçularına qarşı itdən suiqasçı kimi istifadə etməklə terror aktı törətməyə cəhd göstəriblər. Müdafiə Nazirliyinin məlumatına görə, belə ki, qeyri-qanuni erməni silahlı dəstələri itin üzərinə uzaqdan idarə olunan əldəqayırma partlayıcı qurğu bağlayaraq mövqelərimiz istiqamətində hərəkət etməyə məcbur ediblər. Hərbi qulluqçularımızın sayıqlığı nəticəsində erməni silahlılarının terror təxribat əməlinin miqyasını böyütmək və şəxsi heyətə daha çox xəsarət yetirmək məqsədi ilə mövqelərimizə daxil olan itin üzərindəki əldə düzəltmə partlayıcı qurğunu işə salmaq cəhdinin qarşısı alınıb. Bu təxribatı adi silahların müəyyən növlərinin istifadəsinə Qadağa və məhdudiyyətlərə dair konvensiyanın minaların, mina tələlərinin və digər qurğuların tətbiqinə qoyulan qadağalar və ya məhdudiyyətlər haqqında protokoluna zidd olan əməl kimi qətiyyətlə pisliyirik. Heyvanlardan sui-qəsd məqsədi ilə istifadə olunması mənəviyatsız hərəkətli və bunu terror aktı kimi qiymətləndiririk deyə Müdafiə Nazirliyi ndən bildirilib.